Salam hər vaxt dostlar, gözəl YouTube izləyicilər. Mən Maksud Mahmudov, həmişək kimi sizlərin qarşısındayım. Yəqin ki, son 1-2 gündə Bakıda bu 187 nömrəli məktəbin direktoru Nailə Məmmədova da nədir? Onun rayzen eləməyi haqqında yenə dalga bürüdü Azərbaycanı. Bütün saytlar, bütün qəzetlər bundan yazır. Fərqi nə? Yazın, danışın, göstərin. Mən indi həmin o videonu ilk öncə qoy səsini alın. Mən bir o videonu göstərəm. Baxın, əzləyicilər. Qoyun səsini alın. Sonra davam edəcəm. Bu necə orada? Buyurun, baxın. Tort paylayır. Qəşəkdir də bu koronavirus dövrüdür. Qəşəkdir, vallahi pis dövr. Məktəb direktoru belə eləyəndən sonra nə istəyirsiniz? Adi qara cəmat nə eləməlidir? Baxın, biri də ona qəşəy, indi mən zərgərəm, yaxından baxmışam, bir qəşəy fantaziya köhnə modeldir, fantaziya brilliant sırqada bağışlayır. Məşrəqədə də istəyirdi, onlar yəqin köhnə qaşları sevərlər, köhnə rus qaşlarını, belgisi qaşlarla araları olmaz. Baxdınız, budur şəhidlərimizin 40-ı çıxmamış. Belə məmurə xanım, məktəb direktoru. Baxın, əzizləyicilər, baxın, baxın. Siz onda bu oğraş bəqeyrət gözü ilə görən Ramiz Mehdiyev var. Bunu sənə düşünmüsünüz? Əgər o koronavirus dövrü pandemiya xəstəliyində nəvəsə toy eləyəndən sonra məktəb direktoru niyə eləməsin? Bilirsiniz kimdir bu məktəb direktoru? Sizcə kim? Qardaşı? Namikdir, ya nədir? Prezident Administrasiyasında şöbə müdürü. Üzümü tuturam indi burada. Səhv eləməmsə, bizim o təhsil naziri, soskası çatışmırı uşaq. Emin Əmrullayevdir, nədir? Bir dəqiqə məndə şəkil olmalıdır, əzizləyicilər. Emin Əmrullayev. Emin Əmrullayev. Bu qədər özbaşınalıq məktəb sistemində nə qədər davam eləyəcək? Birdən deyərsən ki, Maksud Mahmudov mənə şər atır. Mən bilirsən ki, faktlarından xoş deyirəm. Sən neyin edəcəksən bu müəllimə, Nailə Məmmədovaya? Uzağı töhmət. Ondan başqa sən heç neyləni döyürsən. Heç bir şey. Təhsil naziri. Sən öyrənmirsən. Səhv eləmirəmsən, bu sanda Emin Əmrəliyevdir. Əmrullayev. Emin Əmrullayev. Sən napoxa dərmansan. 82-ci ildən sənə. Ay, uşaq. Bu necə olur? Məktəb direktoru rayizən edir. Hələn bu harasıdır? Mən bu yaxınlarda Emin Gədə Mən bu yaxınlarda mənə bir məlumat çatdı ki 20 nömrəli məktəbin orta sinif müəlliməsi var. Onun adını çəkmək üçün reklam olar. Gizlincə hər dəfə buna valideynlər pul yığır verir. Daha çox pandemiyadır, nədir o dövrdə. Və mod salıb. Qardaşlar, 3-cü sinif şagirdləri birinin uşağın rayizinin sonunda 50 manatdan pul yığırlar. Mən bu haqda addelini 2 gün bir dənə veriş çəkib verəcəm. Üzümü tuturam Emin Əmrullayevdir, Əmrəliyevdir, nədir ona, dangabaşa. Bu müharibə dövründə hara baxırsan? Adi töhmətlə o direktoru yola verdiyin. Mən səndə taxsır görmürəm, ikinci kərəm qayıdam. Ramiz Mehdiyev kimi oğraş, şərəfsiz, beqeyrət Azərbaycanın xaini, arvadı erməni. Nəvəsinə bağda toy eləyəndən sonra, əlbəttə ki, bu 187 nömrəli məktəbin direktoru Nailə Məmməd odur, özünə rayizəni, brilliant, fantaziya, köhnə model, rus sırq qaşları ilə Sırqa hədiyə qabıl eləyər də. Sən körsan, Emin Əmrullayev. Yoxsa ki, sənə də satın aldılar. Mən ikinci kərəm qayıdıram. Mən bu yaxınlarda zəng elədim 20 nömrəli məktəbin zalçına. Dedim, Maksud Mahmudov danışan əl telefonu ilə. Hə, yoluna qoyarıq. Dedim, mənə xəbər elə, eləmədi. Zəng elədim həmin sinif rəhbərinə. O cavan qızdır, onun adını demək, onun üçün reklam olar. Yox, mən o direktorla bugün sabah danışıb, sırf o haqda veriliş çəkəcəm. O qız qaçdı telefondan bloka saldı, adı nədir, WhatsApp-ı daha cavab vermədi. Həmin məktəbin 3-cü sinifə kimi təmayül siniflərinin müəlliməsi. Nə vaxta kimi məktəblərdə belə rüşvət olacaq? Hə, Emin Əmrullayev, şərəfsiz, beqeyrət.
Adı bu koronavirus çıxandan sonra bu xəstəlik çıxandan sonra gör Ukraynada, Belarusiyada, İranda yoxdur bu xəstəliyi. Onlarda lap çoxdur. Məktəblərlə siz bizim gələcəyimizin kökünü kəsdiniz. Uşaqlar o şey belə həvəsdən düşdülər dərsə getməyə. Mən bir dəfə bu haqda demişdim. Oğlan uşağı qaçır, yenə topun dalıca gedib bir özünə gələcəkdə bir fəhlə də olsa daş daşı pul qazanacaq. Yazıq qızlarımızı neynə düşsüz? Savadı nol elədiniz. Ali məktəbləri vurduz yerə, dağıtdınız da 2019-2020-ci il bu hansı ki tələbələr çıxacaqlar institutlara və institutları qurtaranlara onların savadı yoxdur. İnstitut nədir bilmirlər. A kişi bu kompüterlə də dərs keçmək olar. Bəlkə mən bilmirəm, siz mənə deyin. O da onlayndan da dərs olar. Müəllimə ki gəlib şagirdin yanında onun inşasına baxmadı. Müəllimə ki görmədi ki şagird orada yanındakiylə pıçıldaşır. O nə dərs olur şey? Hə, Emin Əmrullayev. Öyrənmişsən, Amerikada qurtarmışsan. Səhv eləmirəmsə Kolumbiya, Amerika'da bir institut var. Kolumbiya məndən agronom institutu. Ala bura Azərbaycan deyə, bura Kolumbiya deyə ki, kokainlə məşğul olasan. Bura Azərbaycan da, bura mak, kokain, gerayin, bizlik deyil. Tələbələrimizi siz narkotiksiz vurduz darmadağın elədiniz. Bizim Azərbaycan onun uzaq narkotik. Siz bizim tələbələrin beynini dağıtdınız, dağıtdınız. Yenə deyirəm, uşaq nədir? Mənim də evimdə körpələrim var da. Oca bir il nə məktəb, nə zadı. Yaxşı, bu Ukraynalı, bu Belarusiyalı, bu Moldaviyalı, bu məndən başqa dövlətlər mi? Onlar ki, məktəbə gedirdilər. Adı aralı elə də. Elə gidən 3 simen. Aranı 2 metrdən bir qoy ginən. 30 uşaq varsa, o müəllim qoy gəlib işləsin, maaşını da biraz çox verginən. Müəllimlərə nə maaş verir? Müəllimlər ona görə rüşvət alar da. Qoy patoloq müəllimə alsın 500 manat, o da alsa. Verərdiz ona 1000 manat. Deyərdim, bilirsən nə var? 8-də gəl, axşam 8-də gedginən. Böl bunları 3 qruppaya dərsliklə. Niyə şikəst elədin, hə? Emin Əmrullayev. Mən səndə görmürəm. Mən şey, balıq, balıq başından iylənər. Sən kimsən ki? Sən heç kim. Tün nətibə. Sənə deyirlər, oxuy, oxuma. Oxuy, oxuma. Sən özün qərar verən olsaydın, qərar verirsin. Həmin bu 187 nömrəli məktəbin direktorunun çoxdan götündən bir təpiyi vurardın. Sənin başın üstündür. Çünki sən öz götvə təpiyi vurarlar, Emin Əmrullayev. Əzizlər, yenə ağzımdan artıq əlçi söz çıxdı. Çox üzr istəyirəm. Amma mən hamısını həqiqət deyirəm də. Sağ olun.